Məliyevin Gürcüstanla işgüzar səfəri zamanı bir maraqlı bəyanatı var. Demə, yəqin ki, siz Avropadayıdınız, bilmən, xəbər tutmusunuz bu səfərdən. Prezident bildirib ki, biz üçtərəfli qaydada, yəni Cənubi Qafqazın üç ölkəsi öz məsələlərimizi müzakirə etməliyik və bu əslində keçən xatırlayırsınızsa, Abşın təşəbbüsü ilə Gürcüstan bir vasitəsilə olmuşdur Azərbaycan və Ermənistan arasında mina xərəkələrlərinə diversantların dəyişdirilməsi ə prezident dilamire bunu e, qaldırdı bu məsələni təşəkkür elədi və dedi ki e, Ermənistan da razı olsa biz üçtərəfli qaydada bu problemləri müzakirə edə bilərik və Amerikanın Tiflisdəki səfəri dərhal bəyanat verdi və bu prezidentin dediklərini dəstəklədi ki bu çox müsbət bir tendensiya başlanıcı ola bilər. Bax elə bu Sochi görüşünün əvvələ təsadüf idi. Həm bu səfər, Ürdəstana səfər, həm də orada bu bəyanatın səsləndirilməsi və bax perspektivdə, yəni bu Qafqazın problemləri elə kənar müdaxiləsiz Qafqaz ölkələrinin özü həll etməsi ideyasına necə baxırsınız? Ən düzgün təkliflərdən biri budur. Ən düzgün, ən asan. Çünki Gürcüstan elə bir dövlətdir ki, həm Ermənistanla danışılır, həm Azərbaycanla danışılır. Məsələn, Ermənistan Rusiyanın qonşusu deyil, Rusiyə ilə Ermənistan sərhədi yoxdur. Və üç Qafqaz dövləti, üç Qafqaz milləti, yəni bu bir tarixi faktdır. Ya bunu danmaq, bunu inkar etmək mümkün deyil. Ən azı 1828-ci ildən sonra burada 3 əsas etnos, Azərbaycanlılar, Ermənilər və Gürcülərdir. Gürcüstan həm Ermənistanla, həm də Azərbaycanla kifayət qədər normal münasibətlərə malikdir. Və Gürcüstanda bu prosesin getməsi. Məsafə baxımından Gürcülər bizi yaxşı tanıyırlar. Məsələn, Gürcüstan prezidenti heç vaxt Macronun verdiyi bəyanatı verməz. Çünki problemin kökünü bilir. Prant anlayır. Azərbaycan da buna nə cür reaksiya veriləcəyini bilir. Ermənistan da buna nə cür reaksiya veriləcəyini bilir. Və burada moderator rolunda qalmaq üçün nə cür davranmaq lazım olduğunu Gürcüstanda bilirlər yani. Biz 70 ildən çox, hələ Sovet imperiyasını hesablasaq təxminən 200 il birgə yaşamışıq, qoşuluqda yaşamışıq. Bir-birimizi çox yaxşı tanıyırıq. Yəni bu baxımdan Nərlə Tbilisi, Yerevana da yaxındır, Azərbaycanla da və orada bu göçlərin keçməsi çox vacibdir, çox ə, əhəmiyyətlidir. Bir dəfə xatırlayırsınızsa, Qarabaşverliyin təşəbbüsü ilə əsərlərin dəyişdirilməsi prosesi oldu. Amerikanda burada rolu vardı. Buna biz çox müsbət yanaşdıq və biz elə 2020-ci ilin noyabr ayında təklif etmişik ki, Əgər danışıqlar aparmaq lazımdırsa, bu danışıqların ən düzgünü Azərbaycan və Ermənistan arasında iki tərəfli danışıqlardır. Əgər moderator lazımdırsa və ya şəhər lazımdırsa, moderator Gürcüstan ola bilər. Çünki Gürcüstan nə Ermənistan üzərində bir fövqəldövlət deyil, nə Azərbaycan üzərində bir fövqəldövlət deyil. Gürcüstan həm Ermənistanla, həm Azərbaycanla iqtisadi əlaqələri var, siyasi əlaqələri var, normal münasibətləri var. Gürcüstan burada hegemonluq etmək ya Ermənistan üzərində hegemonluq etmək, ya, Azərbaycan üzərində hegemonluq etmək iddiasında ola bilməyəcək bir dövlətdir. Yəni bu baxımdan mənə elə gəlir ki, ən düzgün yollardan biri budur və elə Tbilisi də Gürcüstanın moderatorluğu ilə əslində eş moderatora ehtiyac olacaq. Yəni Gürcüstanda Azərbaycan xarici işlər nazirləri də, müdafiə nazirləri də, başpəxlərləri də, dövlət başçıları da orada görüşüb məsələləri müzakirə edə bilədlər. Elə sərhədlərin demarkasiyası ilə əlaqədar komissiyalar yaradıldı. Bu komissiya tiblissdə fəaliyyət göstərə bilər. Tez-tez orada görüşə bilərlər. Grafik müəyyənləşdirmək mümkün ola bilər və Amerika Birləşmiş Ştatları kimi, Avropa İttifaqı kimi güclü mərkəzlər məs bu prosesə dəstək verər və onların dəstəklədiyi prosesin uğur qazanması ehtimalları, şansları həttən artıq çoxdur. Təşəkkür edirəm. Hörmətli izləyicilər, verilişimizi bəyənin, paylaşın, kanal təbyə ona abunə olmağı unutmayın. Halbuki indi də bu canlıq danışığımız İran'da gedən proseslər ətrafında serial bir az söhbət apararaq mən bilmək istəyirəm fikriniz maraqlıdır. Bu daxildəki İran'da bir neçə dəfə birə isyanlar olub. Yəni yaxın tarixdə biz kütləvi hərəkətlər görmükük, hətta Çox saylı insan tələfatından e, nəticələn e, etirazlar da olub. Amma bu dəfə biz tamamilə bir fərqli mənzərə görürük və İran'da haqqların bir etirazı var. Eyni zamanda dini rejimin qaydalarına bir etiraz var. Həm də burada paradoks nədir? Dünyadan İran'a dəstək e, biz gözlədiyimiz səviyyədə deyil. Yəni bu daxili hərəkətdir. Çünki dünya həmişə e, söhbət qərb dünyasından gedir. İran'da bir sivil hərəkət də daxili bir hərəkətdən mən gözləyirəm. Çünki kənardan rejimə təzyiq olduqda rejim həmişə xarici faktoru qabardıb daha da daxində mobilizasiyaya nail ola bilirdi. Amma indi e, bəlkə də bu Rusiya-Ukrayna müharibəsinin təsiri ilə bağlıdır ki, dünyanın diqqəti ona yönəlib. Bəlkə də regionda fərqli maraqlar var, onunla bağlıdır. Bax sizin e, yanaşmanız nədir? Va İranda e, bu proseslər e, hansı istiqamətə doğru gedir? Qərbdə müəyyən bir e, necə deyək, adekvat olmayan bir münasibət nə ilə bağlıdır və gələcəyi necə görürsüz? İran çox mürəkkəb dövlətdir. Yəni İran İraqla müqayisədə hətta çox mürəkkəb dövlətdir. Görürsünüzmü məsələn İraqda müəyyən proseslər getdi, inqilab oldu, dəstək aldı, dəyişiklik oldu. Saddam Hüseyni adam edildi, amma İraqda vəziyyət tam şəkildə hələ də normalaşmır. Baxmayaraq ki, nə qədər vaxt keçib üzərindən. Yəni də İran imkanlıdır. Və ya Əfqanıstanda hansı proseslər baş verdi? Yəni Amerika Birləşmiş Ştatları Əfqanıstanda uzun müddət fəaliyyət göstərdi. Afganıstanda 300 min hərbiçi olan ordu yaratdı. Onlara yüksək maaş verdi, onlara silah verdi, onlara forma verdi. Amma onlar bir gün də vurışmadılar. Yəni Amerikalılar çıxan kimi tərhal hakimiyyəti Taliban təhvil verdilər. Yəni onlar mürəkkəb dövlətlərdir. Bizim regionla mən bir söz işlətdim ki, Gürcülər, Gürcistanlılar Gürcüstanın rəhbərliyi Azərbaycanı tanıyır, Ermənistanı biz postsovet məkanını çox yaxşı tanıyırıq. Mən bilmirəm siz məsələn ə, Türkiyə politoloqlarının Ukrayna mi? müharibəsi ilə əlaqədar olan yorumlarını izləyirsiz? Çox dayaz. Mı? Yəni bu regiondan xəbərləri yoxdur. Bələ. Vəziyyəti bilmirlər. Yəni açıq ağ ələ qəribə bir şeylər danışırlar. Yəni bizim üçün də bu Əfqanıstan təxminən belə bir yerdir. İraq təxminən belə bir yerdir. İran bizə daha yaxındı və İranda olan vəziyyət barədə biz Hər halda ən azı Sovet respublikalarından sonra orada olan vəziyyətdən xəbərdarıq, oranı bilirik, amma İran'da asanlıqla hansısa bir böyük dəyişikliklərin olması mümkün deyil. İranın 80 milyondan çox əhalisi var. İranda 30 milyondan çox Azərbaycan, Türkiyə şeydir. İranda milyonlarca kürt yaşayır, bələucular yaşayır, ərəblər yaşayır, farslar yaşayır, digər etnik qruplar yaşayır. Yəni ə, İran belə asanlıqla ə, reformo olunan ə, islahata gedəcək bir dövlət deyil. Orda çox böyük gərginliklər ola bilər. Və mən qərbini əvəzinə qəfirmək istəmirəm. Yəni öz adımdan mən onu deyə bilərəm. Düşündüyüm şəkli ilə ibarətdir ki, müşahidəm ondan ibarətdir ki, İran'da çox ağrılı proseslər gedir. Yəni hər bir inqilab o demək deyil ki, mütləq hansısa böyük pozitiv dəyişikliklərə səbəb olacaq. İnqilablar var neqativ dəyişikliklərə səbəb olur. Məsələn 79-cu ilin aprel inqilabı negativ təsirliyə səbəb olur. Yəni İranın özündə olan inqilabdan söhbət gedir. Və indi də orada inqilabların mütləq pozitiv nəticələrə gətirib çıxaracağını gözləmək mümkün deyil. Çünki orada millətlər arasında müəyyən konfliktlər var, müəyyən iddialar var. Orada 30 milyon Azərbaycan türkü yaşayır. Onların hamısı Azərbaycanda yaşamır. Yəni, Azərbaycandan kənarda elə Tehranın özündə milyonlarla İranda, ə, Azərbaycan əzərbaycan. türkləri yaşayırlar. İranın digər ərazilərində, Azərbaycan ərazilərində kürdlər yaşayırlar. Yəni bizim Azərbaycan ostanlıqlarından söhbət gedir. Yəni bu baxımdan İranda çox ciddi kataklizmlər ola bilər və bu da təbii ki qərb dövlətlərini də hər kəsi də narahat edir. Yəni biz də narahatıq. Bizim orda əsas istəyimiz nədir? Bizim orada 30 milyon soydaşımız var. Onların taleyinə biz biganə qala bilmərik. Biz onların mədəni bir inkişafının tərəfdarıyıq. Onların öz seçimini, yəni öz müqaddəratlarını, özlərinin təyin etməsinin tərəfdarıyıq. Orada elə hərəkətin özündə müxtəlif e, mövqelər var. Müstəqillik tərəfdarları var, bunlar çoxluq təşkil edir və təsadüfi deyil ki, elə o e, şüar ki, azadlıq, ədalət Milli hökumət şüarı kimi səslənir. Bu elə adi bir sportoya təsadüfən çıxmış bir şüar deyil. Yəni bu uzun müddət bu hazırlanmış bir siyasi prosesin nəticəsi olaraq ortalığa çıxmış bir şüardı. Yəni istiqlal ideyası orada çox güclüdür. Çünki e, canı Azərbaycan ərazisində 1945-46-cı illərdə e, Azərbaycan dövləti mövcud olub. Bu insanların yaddaşındadır. E, nə qədər təqiblərə, təziqlərə məruz qalsalar da Xalqımız orada asimilasiyaya uğramayib, öz e, milli kimliyini itirməyib və milli kimliyini də, özünü də, o özünün tarixini də, keçmişini də bilir və gələcəyi barədə də düşünür və bizim də istəyimiz ondan ibarətdir ki, İran'da hər hansı bir böyük qataqlizm hadisələri baş versə, Azərbaycan xalqı İranın xarabalıqlarının altında qalıb məhf olmasın. Orada onlar kataklizmlərlə üzləşməsinlər. Ona görə məsələlər barədə düşünürük. Yəni Musavat Partiyası olaraq da biz məsələlər barədə düşünürük. Cənubda olan soydaşlarımızın lider kimi qəbul etdikləri, onların bir çox leqall təşkilatları var, qeyri-leqal təşkilatları var. Onlarla da bizim əlaqələrimiz var və biz öz tərəfimizdən onların apardığı siyasətə dəstək görmək istədik. Yəni bəzən şimali Azərbaycanında olan siyasətçilər, politoloqlar, jurnalistlər Cenevə Azərbaycan haqqında, orada yaşayan soydaşlarımızın fəaliyyəti və mübarizəsi haqqında elə bir ki bir məsləhət vermiş kimi bir çıxışlar edirlər, mövqelər bildirirlər. Bəzən elə təsəvvürlər var bəzi adamlarda ki, guya oradakıların bu müstəqillik məsələləri, demokratiya, çağdaşlıq, türkçülük, demokratik inkişaf məsələlərindən guya xəbərləri yoxdur. Belə deyil. Belə deyil. Hətta məsələn İranın mövhumatçı bir dövlət deyil. İran İslam Respublikasıdır, amma mövhumat bəlkə də Azərbaycanın bəzi regionlarında İranda olduğundan daha güclüdür. Yəni orada mövhumatçılıq yoxdur. Orada çox dünyəvi düşüncəyə malik olan, demokratik düşüncəyə malik olan bir hazırlıqlı bir siyasiləşmiş bir toplumu var. Yəni siyasiləşmə baxımından cənubi Azərbaycanın ərazisi belə bir təəssürat yaranmasın ki, güy orada bir xurafat dövlətidir, geridə qalmış bir insanlar var, onlar dindən başqa heçnə bilmirlər. Yox, elə deyil, elə deyil. İranla Cənubi Azərbaycan arasında elə başqa yəllərdə də tək azərbaycanlılara aid deyil. Elə farslar da kifayət qədər dünya görüşü olan açıq düşüncəyə malik olan insanlar oların da arasında çoxdur, Kürtlərin də arasında çoxdur, başqa millətlərin də arasında çoxdur. Cəh Azərbaycan dövlətinin uzun illər mövcud olması, Azərbaycan dövlətçiliyi. Elə Təbrizin, məsələn Təbriz Bakıdan daha çox türk şəhəridir. İstanbuldan daha çox türk şəhəridir. Yəni bunu özü də Təbrizlilər bilirlər. Bundan xəbərdardılar və e, təsadüf deyil ki, İran rejimi Təbrizdə bağlı narahatçılıq keçirir. İndi Təbrizdə Erməni konsulluğu açmaq barədə düşünür və s. Yəni bu baxımdan e, fikirləşirəm ki, cənub canı soydaşlarımız, Cənubda yaşayan soydaşlarımız bu məsələlərdən çıxış yolu tapacaqlar və İran'da gedən siyasi proseslər qənaətimə görə sən giməyəcək. Orada çünki artıq elitalar hərəkətə gəliblər. Artıq İran cəmiyyəti teokratik bir hakimiyyətin nəzarəti altında yaşamaq istəmir və bu hakimiyyətdən qurtulacaq.